Mən Biləsuvar rayonunun Nəsimkənd sakini Cabir Alışov Sənhəmoğlu. 2005-ci ildə Dağıstan Respublikasında tikinti işlərlə məşğulam. Mən prezidentimin qərarın çıxışını görüb dövlətə istənilən qədər valyuta gətirin, bir xırda bizneslərlə məşğul olun. Mən prezidentin qərarı əsasında Dağıstan Respublikasında özümə məxsus olan pulum, pulun da mənbəyi olan sənədi var məndə. O sənəd əsasında gəldim Azərbaycan kömürlüyə daxil oldum. Çünki prezidentimizin qərarında göz deyilir ki, istənilən qədər dövlətə pul gətirib, xırda bizneslərlə məşğul ola bilər. Çünki 5 manatda pul, məndən pul da aldılar hətta. Mən kömürlü vəsiqəsi yazdılar. Kömürlü vəsiqəsində 12 kilo ərzaq qeyd eləyiblər. Ancaq dediyim pulu qeyd eləməyiblər. Ondan sonra gəldim, pulumu təqdim elədim. 88 min mənim pulum var. 88 min sayıldı, verildi mənə. Mənə veriləndən sonra kömürlü işçiləri mənə yazılı sürətdə altında da nömrə ilə yazılan vəsiqəni, kömürlü vəsiqəsi mənə təqdim elədilər. Mən də baxdım, gördüm kömürlü vəsiqəsində 88 min yoxdur, 28 min qeyd olunub. Mən o 28 minə qol çəkmədim. Bunlar mənə dedi ki, 28 minə qol çək, qalanın gedib orada həll eləyəsən. Prezidentimizin belə bir fərmanı vardı ki, bu boyda məqləbdə dövlətə pul gətirmək olmaz. Ondan sonra bunlar məni başladılar zorakılıq eləməyə, pulumu almağa, mənə qol çəkdirməyə. Mən o 28 minə qol çəkdirməkdən qətli sonra imtina elədim. Ondan sonra kömürlü işçiləri məni sıxıb, ondan sonra mən öz pullarımı təzədən öz əllərimlə gətirib kömürlü işçilərinə təslim etdim. Bir də bu dələduzluq yolu ilə vətəndaşları incidərin, quldurların qarşısını alasınız. Sizdən xahiş edirəm, mənə köməkli eləyin. Siz nə qədər pul təqdim eləmişdiniz ora? 88 min ABŞ dollarını təqdim eləmişdim. Bəs onların deməyi nə idi? Deyib, mənim 88 min əvəzini 28 minə göstərir, mənə qol çəkdirməyi tələb elədilər mənə. İndi hal-hazırda pullar haradadır? Hal-hazırda pullar İstintaqın kömürlüyü idarəsindədir. Hələ də vaxtı uzadırlar. Mənim də 3 dənə körpəm, ailəm Dağıstanda qalıb. Belə çıxır ki, faktla bağlı cinayət işi açıblar. Faktla bağlı cinayət işi açıblar. Əvvəl cinayət işi açmışlar, bəyan etməmişəm. Sonra məndə o disk səs yazma vardı. Onu görkəzəndən sonra onlar dedi ki, indi qeyd edirlər ki, düzgün bəyan etməmək. Xahiş edirəm, oradakı səslərə qulaq asın. Orada bəyandan söhbət getmir. Sadəcə olaraq o səs yazmalarda görkəzir ki, kömürlü işçiləri vətəndaşı alladır. Dələduzluq yolu ilə pulun əlindən almaq istəyirəm. Xahiş edirəm, möhtərəm cənab prezidentimiz İlham Əliyev, kömək eləyin mənə. Qurban sənə, mən ora qol çəkmə bilmərəm, boş ödəm sənə. Bu 88 minə də, 88 minə. Ay qardaş, pul səndədir yenə. Orada affirmat eləyəndə yazılar var, 88 min 50 mindən artıq yaza bilmir. Ona kompüter şey bank kağızı lazım. Başa düşmürsən məni. Bu dinətə dinə bank kağızını verdim. Orada yoxdur da bank. Qurban olum sənə. Orada gömrüydü, burada gömrüydü. Sən başa düşmürsən məni. Qurban olum sənə. Sən burada ilişib qalsan, elə qalasan burada. Mən buna nə tər qol çəkim 28, məndə 88 min pul var. 28 mini mənə yanına qoyun, mən bu 28 mini sənə verirəm sənə. Ki, bu 28 mini bunu mən götürmüşəm, bax. Ki, mən müraciət edəm, qardaş, mən özüm gəlib yaxınlaşdım. Gedirsən, nə orda, müraciət eləyəcəksən, nə orda? Ax, özüm gəldim, yaxınlaşdım, məndə 88 min pul var, qurban sənə. Mən olmaz ki, bunu qeyd elə 88 mini, 28 mini nə qeyd edirsən? Qardaş, 28 ölkədən buraxılmır, o ölkənin qanunu var. 50 minin artıq. İndi yaxşı 50 minin Allah canını sağlar. Bəy kimə yaxşı müraciət edilmişdir. Lazımsa qardaşıma zəng edim, qardaşım gəlsin. Gedirsən, nə olur Azərbaycana gedirsən, nə gedirsən. Hədə mən də Azərbaycana pul aparırım, da qırağa aparmıram ki, başa düşürsən. Sən gedirsən, bu postun böyüyü var Xaçmazda. Böyünün yanına gedir. Yox da, ondan sonra qol çəkim, elə belə də qalsın gördü. Nəyə qol çəkim, qurban sənə? Ay qardaş, pulu götürmək istəmirsən. Pulumu götürmə, Mən pulu... Məndə 88 min, daha 28 min deyil. Ay, qardaş, başa düşdüm, o 60 min də qeyd eləyəmişəm, gedəcək, orada qeyd eləyəcəklər ki, o səndən sonra o sual edəcək, qardaş, bunu haradan qətiribsən, bankın kağızı hanı, zırtdır, qırtdır, desən, yoxdur, yox, verəcəklər, sizi qaytaracaqlar, geri ki, ged bankın kağızını gətir. Onu mən buradan qaytara bilmirəm. Başa düşürsən məni. Sən qoyarlar ki, işləmə, axı, mən dövlətimdən nə qırağa pul çıxarmadım, mən dövlətimə pul gətirirəm. Ay, qardaş, bu dövlətin qanunudur, başa düşmürsən. Bu dövlətin qanunudur, mən bu formaya nəyə gəlirəm?
bu yemeği her zaman 30 kilogram bırakırlar. Bu kanun ki 30 kilogram palojundan. Ortak olduğu rüsum ödemelidir. İndi rüsum yoktu pula. Pulu geri geri bankdan kağız getirmeye zaman. Yoktu. Ben sen geldim kardeş. Dedi ki kardeş ne kadar işsen beni keçirme olur. Dövlete getirir. Kardeş başa düştüm. Başa düştüm seni. Seni orada oralar izah etsen de küçülüğü orada diyersen. Seni sağlayan adam da senden bir yerde gidecek. Ki oracı vəziyyəti başa salsın. Qurban sənə, axı məndə 88 min, daha 28 min deyil, axı qurban sənə. Qurban olum sənə, mən bilirəm. Görürsən ki, rəis də bilir 88 min. Mən özümə hadi, bu yazın geçsin. Arkadaş, orada yazırlar da, başa düşmürsən, mən yaza bilmirəm onu. O səlahiyyət məndə yoxdur. Yoxdur, bu qurban, rəisə də deyil. Bax, mən özüm öz cibimə gətirdim, pulu görkəzdim, məndə 88 min. Yanımda danışdım da, elə necə olub, elə danışdım. Qurban sənə, başqa şey demədim ki. Qurban sənə, mən ona hətta qol çəkmişsən, məndə 88 min, bir də 28 min gözlədim. Baxın, mən 88 min var.